Biraz sonra Səma Turanə və Vüsal mövzusunu Rəşadla müzakirə edir. Görmədin davamı, heç nədən üstümə gəlmir. Bilirəm, mənə çəyin. Burada istərsəm əsəblər gərginləşir, filan, davalar olur. Mənim günahım yox idi axı həqiqətən, mən Renata ayırırdım. Mənim də günahım yox idi, görsən? Mənim üstümə gəlmir ama. Əsəb elə bir şeydir ki, bir an lan vurur adamın beyninə, sakitləşəndən sonra oturursan ki, ay Allah, mən nə elədim, niyə belə elədim filan da. O insan məsəl üçün əsəbidir, sən də əsəbisən, ən azından o başa düşmür, sən başa düşmür, sən başa düşmür, sən başa düşmür, belə bir şeylər də var da. Düz deyə, mən ya səndə günah görmürəm, ya demirəm o günahkardır. Açıqcasını belə bilmək istəyirsə, mən söhbəti bilmədim nədən qaynaqlandı. Mən heç bilmirdim, mən bulağa getmişdim su gətirməyə. Gəldim ki, Renatla Vüsal dalaşır. Daha hamınız siz də ayırırsınız da. Girdim araya, dedim ki, dalaşmasınlar da. Renata dedim ki, Renat, sənin canın da, yəni. Nişanlısının adını verdim ki, sən nişanlımın canı da, yəni toyun az qalıb da toyun olacaq. Özü biləsən. Yəni özü, heç nədən özü yandırma da. Yəni əsəblər çünki də gərgin orada, pik nöqtədə olur. Mən güya Renatı sənlə göndərmədim panikə. Renat nəsə istədi ki, qayıdım. Qayıtdım da panikdən. Vüsal gələndə dedim, Vüsal bəs sürəndə, biraz sakit ol. Buradan Türhanə üstümə gəldi. Nə bilim ya, Allahın da olsun. Mən istəməzdim o getsin. Kim istəyərdi? Kim məsəl nə qədər də dalaşsa, nə qədər də sözümüz belə çəp gəlsə, bir tərəfdən baxanda adamın yazığı gəlir. Çünki hamı bura düz deyir, kiminsə nəsə məqsədi var, kiminsə. Amma ən çox məqsəd burada maddiyyətdir də, pulu göstərir ki. Puldan əlavə istəməzdim ki, 6000 cərimə ilə getsinlər. Çünki onlar həqiqətən də 2 nəfərdilər. Yəni bir nəfər olasan dərd yarı. Özü durub özüm də yola salmadım, heç getmədim də arxasıca. İnşallah qayıdarlar. O inşallah. Adam bax, hissə olanda, məsəl üçün mən özüm də vaya ondan götürüm qeyrisinə. Deyirsən ki, geçsin də, geçsin. Amma sonra əsəblər sakitləşəndən sonra, hiss ücret çəkiləndən sonra otur fikirləşsən ki, ayıb, yazıq da, bunun ana doğub, belə deyək də. Nəyə görə bu 6000 cərimədən məldi? Az pul deyil axı, az deyil. Yəni, 2 nəfər birdən. O da indi əsəbi olub çıxıb gəlibdə, bəlkə də indi əsəbi soyub, peşmanı ki, mən niyə tərk elərim. İnşallah qayıdar. Bəlkə əsəbi soyur, qayıdar yolda. İnşallah, inşallah, nə bilim. Allah. Pis oldum. Renata da pis oldun. Namiqə də, Namiqin də istərsəm adı allandı. Heç nədən cərimə vurdu. Ortada heç nədən yanan sən oldun, sənin üstüvə gəldi. Oradan nə bilim, özü əsəbləşdi, əsəbi körrandı, yoldaşı bir tərəfdən. Sən görə mən davranış eləmək istəyirdim, sakitləşdirmək istəyirdim. Hərdən, hər şeydən uzaq oluram, deyirəm ki, bir dəfə də kimsə dava eləsin, deyirəm, durun baxın da. Allah haqqı, mən də deyirəm, yox, sözü. Amma şey eləyə bilmirəm, ürəyim yanmır, yaxınlaşmır. Yəni, bir də görürəm, ucə davanın ortasından, bu arada ki, mən aralayıram. Olan çoxsu mənə olur ki, niyə aralayırsan? Amma əslində aralamalıyıq, çünki... Bəzən deyirəm ki, mən də qıraqdan bəzilər ki, modda yanıb seyr eləyəcəm. Seyr eləyə bilmirəm, amma olmur insan, sonuçta iştirakçı yoldaşlarımla. Mən heç inanırsan Allah bilmirdim ki, şey nədir də, yəni söhbət nədən gedir. Mən girdim, sadəcə Renata ayırdım, qucaqladım, dedim Renata eləmə də qurban onunla olar. Çünki əsəbi vaxtı idi. Görmədin Renat nətər tutmuşdunsə, bütün hayfini, hirsini məndən çıxdı. Bəlkə də bıraxsaydım aləmdə. Mənə də dəydi. 2-3 dənə zərbə mənə dəydi ki, bırax da bırax. Bıraxsaydım Allahın da olsun. Başqa söhbət olardı. Mən də istəməzdim bu qaranlıqda çıxsınlar, keçsinlər, nə bilim ya. Ən azından maşın yox, gecənin qaranlığı. Dağın başı. Dağın başı. Heç kim yox yolda. O qədər xahiş elədilər ki, gedmə də, səhər gedərsən, nə bilim, filan, peşmikan. Mən durmadım sözün açıq onlar gedəndə. Yenə də şey eləmədilər ki, yox, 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 gedirik. Onlar gedəndə mən yatırdım, uzanmışdım, yatırdım, başım ağrıyır. Düzdür, mən də otaqdaydım, onlar gedəndə. Durmadım. Birdən ayıldım ki, səs sor, səs harayıca söhbət çıxıb ki, Turanənlə Vüsal getdi. Mən elə bildim ki, gedməyəcəklər, başa düşdü. Sən niyə çox görmüşsün, məsəl üçün, Nəlminin söhbətində, Tatanın söhbətində burada olub da, gediblər, qapıdan qayıdıblar. Dedim, ay, gedib uzağa başı, burdan qayıdacaqlar da, başa düşdüm. İndi olur da, əsəbi beyindir, neçə dəfələrlə gedib kimlərsə qapıdan qayıdıb ki, belə filan peşməkən. Nəcəb yağış gəzdi, yağış yağırdı. Alçıq təmizi.
Allah kömürləri olsun, inşallah, inşallah qaydalar. Düzdür, mənə pislikləri dəyməyib, belə oturmalarında, allarında filan. Belə götürsə, yaxşılığı da bir o qədər dəyməyib. Pislik de insan həyatda öz özlərdir. Düzdür, indi iştirakçı, həqiqətən pis oldum getməyə, amma danışdırmayacağım. Heç iş bölgüsünə də çıxmayacağım. Çünki bilsən? Mən çünki onun dedikləri sözü mən haqq eləmirdim də. Həqiqətən üstümə boş-boşuna cundu. Mən ayran idim, ayırırdım. Ən azından onlar nəsə, insan burada iştirakçı yoxdur, kiməsə nəsə pis olanda mən pisliyi özümə götürürəm ki, deyirəm, o olmayardı, onun yerinə mən olardım. Mən əsəbləşərdim, mən çıxıb gedərdim. Ona görə insan istəyərəkdən hərəkət eləmədikcə, o zaman biraz yazığı gəlir ki, kəşki olmaz da belə bir şeylə. Mən də əsəbləşirəm. Sən təzə gəldin, deyirin, bundan sakit yoxdur. O, Allah. Səni gördüm, dedim, ay Allah. Gördün otağa necə cımırdı. Yazıq mayan otaq qapı ilə bir yerdə açırdı. Dedim bu sakit qızdır. Buna birdən bir an əsəbləşdim nə? Axı olmayan şeyləri deyil. Əslində normalda pişik də sakitdir. Düzdür. Qısınırsan, qısınırsan divara, qısınırsan, qısınırsan ən axırda çırmaq atır da. Mən tutan olmasaydı qapını qırıb, qapını içərdən tuturdular da. Mayanı şöyə tutmuşdum, mən mayanı itəlirdim. Nərmin necə yapışmışdı ayağıma. Nərmini gördüm, yıxıldı, süründü yerə ki, buraxmırdı. Gözüm dönmüşdü, həqiqətən dönmüşdü. Renat vaxşı. Qapını açsaydım, vuracaqdım, 100%-lə gedəcəkdim. Nəsəyə gedirəm otağa, getdim yatmağa, gecən xeyrə. Gedim.